May ayıdır. Nərgizlərin çoxunun yarpaqları quruyub. Dəfələrcə demişəm, yenə deyirəm, bir nərgizi 3 ildən çox eyni yerdə saxlamaq olmaz. Çünki börünə bax, bu indi qopartdım. Böründəki balaları sonra imkan vermir ki, çiçəkləsin. Yarpaqlarını kəsməyin, qoyun özləri qurusun. Quruduqdan sonra çıxardırsınız və baxın, baba, bunun kimi soyulan qabığını başlayırsınız soymağa. Fikir verin, bax, balası ilə bir yerdə, bax. Belə soyduz. Bu qaldı artıq təmiz nərgiz. Soyulanları təmizləyirsiniz. Qəşəngcənə qurudursuz və qaranlıq, sərin yerdə saxlayırsınız. Sentyabr, oktyabr, noyabr aylarında da təzədən əkə bilərsiniz.